Deməli belə. Məsələ ondan ibarətdir ki, balaca ev tapmışam. Balaca ev tapmışam. Qardaşın sənə Xırdalanda, Kristal Abşeron 1-də bir dənə xudmani ev tapıb. Qiyməti də yaxşı, yeri də yaxşı. Gəl evlə tanış olaq. Evin əsas giriş hissəsi buradan başlayır. Bax, bura əsas giriş hissəsidir. Daxil oldum bir dənə прихожий mebel. Bütün nə var, nə yox evin içərisində qalacaq. Burada hamam ayağı olsudur. Xatırladım ki, əziz dostlarım, əziz izləyicilərim, bir otağın iki otağa переделка dır. Burada yataq otağı göstər oxum. Bütün hər yeri göstər, qoy camaat baxsın. İnşallah ki, hər evin öz alıcısı var. Balaca kvadrat alıb kirayə vermək istəyənlər, alıb ki, gənc ailələr rahatçılığında yaşaya bilər. Yerləri bambukdur. Paltar yuyanı, soyuducusu, hər şey mövcuddur. Televizor da var, hə, o da var. Bu isə də mətbəxdir. Mətbəxdən balkona çıxmaq üçün yerdir. Göstər ətrafı. Kristal Abşeron 1, Köhnə bazarın qarşısı, kombisi var, mətbəx mebeli var, televizoru, pərdəsi, lüstrü, hər şey mövcuddur. Hazır, köçəşə bir vəziyyətdir. Kondisioner də mövcuddur. Baxın, kondisioner də var. Burada da mətbəxin baş tərəfində də bu hissədə də zaldır. Zalın da özünün müstəqil pəncərəsi var. Stol stuludur, köhnə də olsa divanıdır, televizoru da var. Qiymət isə maraqlı bir qiymət. 98 min manat deyiliş qiymətidir. Təbii ki, sən real alıcısansa, gəl ev yiyəsinə danış, söhbət elə, razılaş. İnşallah ki, al. Sağ olun, salamat qalın.